Armeniya Reportun analitik anbarsın qələmə aldığı analitik məqalədə yazır. Ermənistanın necə gələcək gözləyə biləcəyini anlamaq üçün dünyada baş verənləri müntəzəm və mümkün qədər tez-tez izləmək lazımdır. Burada dünya düzəni çox tez-tez və ciddi şəkildə dəyişir. Bunun mayın 18-ci və 19-unda Sian şəhərində keçirilən Mərkəzi Asiya və Çin samiti də təsdiqləyir. Burada Çin rəhbərliyi ilə yanaşı Özbəkistan, Qazaxıstan, Qırğızistan, Tacikistan və Türkmənistan prezidentləri də iştirak ediblər. Bu Çin və Mərkəzi Asiyanın 5 lideri arasında son 31 ildə ilk tam miqyaslı görüşdür. Mayın 19-unda Çin lideri Xi Jinping və Mərkəzi Asiya ölkələrinin prezidentləri Tian qarşılıqlı dəstək bəyannaməsini qəbul ediblər. Beləliklə, asanlıqla və sadə şəkildə Çin nəinki işğal edir, eyni zamanda Rusiyanın geosiyasi maraqlar zonası adlandırdığı yerləri ələ keçirir. Bu düşüncələrin nə qədər güclü olduğunu anlamaq üçün Rusiyanın federal telekanallarına baxmaq kifayətdir. Amma televiziya televiziyadır və həyat Rusiyanın günbəgün artan zəifliyini göstərir. İndi isə Çin, Özbəkistan və Qırğızistan Tian şəhərində keçirilən sammitdə Rusiya ərazisindən yan keçən dəmir yolu tikintisi üzrə növbəti addımlara dair üç tərəfli sənəd imzalayırlar. Beləliklə, bu ölkələrin beynəlxalq sanksiyalara məruz qalan Rusiyadan yan keçərək Avropaya daha qısa marşrutu ola bilər. Budur Rusiyanın real çəkisini günü-gündən itirməsinin nümayişi. Hatırladaq ki, Fransa Prezidenti Emmanuel Macron bu yaxınlarda Rusiyanın Çindən tamamilə asılı olduğunu və hətta onu vassalına çevirdiyini bəyan etmişdi və əlavə etmişdi ki, Ukrayna ilə müharibədə Rusiyanın döyüş meydanında qalib gəlməsinə heç bir imkan vermək olmaz. Mayın 20-sində isə məlum olub ki, Amerika Birləşmiş Ştatları və müttəfiqləri Ukraynanı F-16 qırıcıları ilə təmin etməyi planlaşdırırlar. Müvafiq məlumatı Ağ Evin Milli Təhlükəsizlik Müşaviri Jake Sullivan'da təsdiqləyib. Onun sözlərinə görə hələlik nə vaxt və neçə təyyarənin veriləcəyi bəlli deyil. Media isə hesab edir ki, Ukrayna tərəfdaşlardan 24-dən 36-ya qədər təyyarə ala bilər. Sonradan onların sayı tədricən arta da bilər. Yəni, Baxmutun ruslar tərəfindən tutulması xəbərlərinə baxmayaraq, Putin və Şoygunun top yemi kimi səfərbər edilmiş yeni minlərlə rusu döyüşə göndərməyə hazır olmasına baxmayaraq, Ukrayna və onun müttəfiqləri qələbiyə əmindirlər. Və bununla bağlı Amerika Prezidenti Joe Bidenin İlham Əliyevə göndərdiyi məktubun məzmunu da diqqət çəkir. Məktubda deyilir, stat. Rusiyanın Ukrayna xalqına qarşı amansız müharibəsi zamanı biz Avropanın enerji təhlükəsizliyinin təmin edilməsində bir yerdə olmuş. Azərbaycan Ukraynanın ərazi bütövlüyünü hər zaman açıq, aydın və yüksək səslə bəyan edir. Statın sonu. Yəni, Amerika Birləşmiş Ştatları üçün Azərbaycanın Rusiyaya qarşı mübarizədə onların etibarlı müttəfiqi olduğu göz qabağındadır. Maraqlıdır. Biz nə baş verdiyini başa düşürükmü? Qərb və Çin hər biri öz növbəsində Rusiyanı təcrid edir. Rusiya isə buna qarşı heç nə edə bilmir. O, Ukrayna ilə müharibənin bataqlığına düşəndən gücü tarixi minimuma qədər zəifdir. Bu fonda biz sadəcə dəhşətli görürük. Ermənistan dünyanın gözü qarşısında Gürcüstanda mövcud olan sivil etiraza belə qadir deyil. Onlar Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun qızının biabırçı toyunun ləhvinə nail oldular. Gürcüstan Prezidenti Salome Zurabişvili xalqla çiyin-çiyinə dayanır. Bizim prezidentimiz və baş nazirimiz hər kəslə, hətta Türkiyə və Azərbaycanla çiyin-çiyinə dayanır, təkcə öz xalqından savayı. Və onlar şübhəsiz ki, Rusiyanın tədqiqlərinə baxmayaraq, Ermənistanın öz maraqlarını müdafiə etməyə hazır olduğunu sübut edəcək heç bir iş görmürlər. Dünyada bizə olan münasibət də elə buna uyğun olacaq.